Azərbaycan Respublikasının 2023-cü il üçün mülki müdafiə tədbirləri planı çərçivəsində 25-27 oktyabr tarixlərində Fövqəladə hallar Nazirliyinin Aran regional mərkəzinin rəhbərliyi ilə Goranboy rayonunda 20 qiyaslı fövqəladə hadisələrin nəticələrinin aradan qaldırılması zamanı mülki müdafiə orqan və qüvvələrinin idarə edilməsinin təşkili mövzusunda kompleks mülki müdafiə təlimi keçirilib. Təlim 3 mərhələdə keçirilir. Təlimə Rayon Fövqəladə hallar Komissiyası, İcra Hakimiyyəti Mülki Müdafiə Qərargahı, Mülki Müdafiə Xidmətləri eyni zamanda Üşey hazırlıq ərazisi ixtisas etmə dəstələri və Fövqəladə hallar nazirinin Aran regional mərkəzinin şəxsi heyəti və texnikası cəlb olunur. Təlimin keçirilməsinə əsas məqsəd rayon mülki müdafiə qüvələrinin hazırlığı, eyni zamanda baş verə biləcək təbii və texnogen xarakterli fövqəladə halların nəzarətdən qaldırılmasına cəlb olunmuş idarə, müəssisə və təşkilatların mülki müdafiə qüvələrinin hazırlığı, qarşılıqlı iş, əlaqələndirmə və qarşılıqlı fəaliyyətdən ibarətdir. Təlim zamanı rayonun mülki müdafiə qüvvələri fövqəladə hadisənin baş verməsi barədə rayon rəhbərliyinin, fövqəladə hallar komissiyasının və mülki müdafiə idarəetmə orqan larının xəbərdar edilməsi, rayonun mülki müdafiə idarətmə orqanlarının, mülki müdafiə xidmətlərinin və ərazi üzrə Mülki müdafiə qüvvələrinin yüksək hazırlıq vəziyyətinə gətirilməsi, şəxsi heyətin xəbərdarlıq toplanış siqnalı üzrə fəaliyyəti, ərazinin kəşfiyyatının aparılması, məlumatların toplanması və təhlilinin aparılması, görüləcək qəza xilasetmə və digər təxirəsalınmaz işlərin həcminin müəyyən edilməsi və təşkili işləri yerinə yetirilib. Kompleks təlimə Fövqəladə hallar Nazirliyinin Aran regional mərkəzinin, Dövlət yanğından mühafizə xidmətinin Goranboy rayon yanğından mühafizə hissəsinin rayonun hərbiyyəti qurumlarının hərbiləşdirilməmiş mülki müdafiə dəstələrinin ümumilikdə 204 nəfər şəxsi heyəti və 46 ədəd texnikası cəlb edilib. Ufad Mazimovlu, Aytan Sakitqızı, Mehdi Rəşid, Apa TV